Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili Milli Preventiv Mexanizm fəaliyyəti çərçivəsində həbs edilmiş şəxslərin hüquqlarının təmin olunma vəziyyətini monitorinq edib. Ombudsman aparatından verilən məlumata görə, Azərbaycan Respublikası qanunvericiliyinin, o cümlədən BMT-nin işgəncə və digər qaddar, qeyri-insani və ya ləyaqəti alçaldan rəftar və ya cəza əleyhinə konvensiyasının fakultativ protokolunun tələbləri əsasında keçirilmiş başcəşmə çərçivəsində təqsirləndirilən şəxs Babayan David Klimoviç də konfidensial qaydada qəbul edilib. Oktyobrun üçündə keçirilmiş başlanğıc zamanı David Babayan ambusman tərəfindən fərdi qaydada dinlənilib. Onun saxlanma şəraiti və rəftar məsələləri. Qanunvericiliklə nəzərdə tutulmuş hüquqlarının təmin olunma vəziyyəti araşdırılıb. Müraciətləri ambuansman tərəfindən yerində cavablandırılıb. Şəxsi istifadə üçün eynəklə, kitabxananadan istifadə və informasiyaya çıxım imkanları ilə təmin olunub. David Babayan saxlanma şəraitindən şikayət etməyib. Müəssəyə daxil olduğu zaman tibbi müayinədən keçdiyini qeyd edib. O, hüquqlarının müdafiəsi məqsədi ilə vəkillə təmin olunub. Ombudsmanın milli preventiv qrupunun ixtisaslı həkim və psixoloq ekspertlərinin də iştirak etdiyi başçəkmə çərçivəsində qəbuldan sonra ona öz dilində qanunvericilik aktları, Ombudsmana müraciət imkanını izah edən nəşrlər də təqdim edilib.